Ankara'da Azərbaycan xalqının qəhrəman övladlarından olan General Polad Həşimovun xatirəsi ehtiramla yad edilib. Şəhidə 2021-ci il Avrasiya Xidmət Mükafatı verildiyi elan olunub. Avrasiya İqtisadi Əlaqələr Cəmiyyətinin sədri Hikmət Ərim bildirib ki, bu il qurumun mükafatına layiq görülənlər arasında görkəmli dövlət adamları, ictimai-siyasi xadimlər var. Azərbaycanın qəhrəman övladı şəhid General Polad Həşimova da 2021-ci il Avrasiya Xidmət Mükafatı verilməsi qərarlaşdırılıb. Sonra şəhid generala həsr edilən sənədli film nümayişi olunub. Polad Həşimovun anası Səmayə Həşimovaya Avrasiya Xidmət Mükafatı təqdim edilib.